Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bizim bugünkü mövzumuz Azərbaycan dili 5-ci sinif Göygöl mətnidir. Deməli, bizdən nə soruşur? Bizdən soruşur, deməli, əvvəlcə mətnini oxuyacağıq, sonra tapşırıqları yerinə yetirəcəyik. Deməli, Göygöl. Sincilni bir gündə gəldim bu yerə. Dumanında görünməz, dumandır Göygöl. Tənha qayalara, lal meşələrə, zülmət gecələrə hayandır Göygöl. Biz səhər gördüm ki, durulub yatır, kəpəzinin dibində vurulub yatır. Qovulan zeyran tək yorulub yatır, daş attım, diçsinib oyandı göy göl. Döşkünün qayıqlar düymə təkbəzər, dedim bu görkəmlə Xəzərə bənzər. Qızını yaylağa köçürüb Xəzər, baxdı cilvələndi, nazlandı göy göl. Yel əsdi, yarpaqlar suya töküldü. Göyüstə tünd sarı güllər tikildi. Buludla ağladı, günəşlə güldü. Deyəsən bir çövrək insan da göy göl. Bəli, indi isə biz keçid alaq deməli, tapşırıqlarımıza düşün və cavab ver. Şair göy gölü ilin hansı fəslində təsvir edir? İlin hansı fəslində təsvir edir? Baxaq. Deməli, bizdə bu hissədə soruşur necə? Döşünü qayğılar düymə təkbəzər, dedin burca örkəmlə Xəzərə bənzər. Qızını yaylağa köçürüb Xəzər baxdı cilvələndiyi nazlımdı göy göl. Əlbəttə ki, şair bunu yaz fəslində, ə, yəni göy gölü ilin əlbəttə ki, yaz fəslində ə, bildiyimiz kimi nəyinədir təsvir etməlidir. Amma bir hissədə onu da qeyd edəliyik ki, burada deyir ki, yel əsdidir, yarpaqlar suya töküldü. Göy çitdə tünd sarı güllər tikildi. Göy çitdə tünd sarı güllər tikildi. Şəkildən bəli bizə məlumdur ki, bu nədir? Yaz fəslidir, amma yel əsdi, yarpaqlar suya töküldü. Yarpaqlar nə vaxt suya tökülər? Əlbəttə ki, payız fəslində. Şair Göy Gölü yaz deyil, payız fəslində nəniyir? Təsvir eləyir. İkinci şair niyə Xəzəri Göy Gölün anası hesab edir? O hissəyə bir də baxaq necə deyir. Döşünü qayğıqlar düymə təkbəzər dedim bu görkəmlə Xəzərə bənzər. Qızını yaylağa köçürüb Xəzər baxdı cilvələndi, nazlandı Göygöl. Necə yani? Döşünü qayğıqlar. Qayğıqlar nədir? Əlbəttə ki, Göygöldə də qayğıqlar var. Amma Göygöl də cəmi üzməz hər halda, özünüz də bilirsiniz. M ən uzağı, ən böyük halda əlbəttə ki, nə olar? Qayğıqlar göy göldə olar. Amma Xəzərdə gəmilər. Başa düşürsüz? Yəni e, Xəzərdə, Xəzər dənizində daha çox gəmilər üzlük halda, göy göldə ancaq və ancaq nə üzə bilər? Qayıqlar üzə bilər, düzdür? Elə ona görə də böyüklüyünə görə də məhz deyir ki, e, qızımı yaylağa köçürüb Xəzər. Yəni göy göl guya Xəzərin qızıdır bu mənasında. Yəni daha çox E, Xəzər dənizi həm sahəsinə görə böyük olduğu üçün orada həm də həm qayiqlar da olur bəzi hallarda. Ən çox gəmlər olur. Amma göy e, göl balaca olduğu üçün orada gəmi deyil, ən uzağı, ən maksimal halda nə olar? Qayiqlar olur. Sual 3. İkinci bənddə durulub, burulub, yorulub sözlərinin hansısı məcazi, hansısı məzazi mənada işlənib? Baxaq. İkinci bənddə: "Bir səhər gördüm ki, durulub yatır. Çapəzinin dibində burulub yatır. Qovulan zeyran tək yorulub yatır. E, deməli, daş atdım, digisinib oyamdı göy göl. Sözlərin hansı məcazi mənada işlənib? Deməli, durulmaq nədir? Yəni e, gördüm ki, durulub yatır. Yəni durulmaq nə necədir? Yəni e, suyu çox aydın, şəffaf formadadır. Bu ola bilər. Su, suyu, suyu şəffaf ola bilər. Bu da düzdür. Kəpəzin dibində burulub yatır. Qovulan ceyran tək yorulub yatır. Çapəzinin dibində vurulub. Necədir? Yəni çapəz onu öz ətrafına alıb da, bu da düzdür. Qovulan ceyran tək yorulub yatır. Yorulmaq insana məxsusdur. Bir də heyvanlara məxsusdur, düzdür? Nə üçün məs e, yorulsun çı? Deməli, yorulmaz olacaq burada məcazi mənada. Deməli, 4-cü məvi rəng ilə verilmiş söz və ifadələr üçün ortak xüsiyyəti müəyyən edir. Mavi rənglə verilmiş. Lal, digsini boyanmaq, qızını köçürüb cilvərəndin, ağlandı, ağladı, güldü. Deməli, e eyninin qısasına aid olması. Sizə eyninin qısasıdır? Xeyr, lal sifətdir. Qızı isimdir, köçürmək fel və s. A olmaz. Quruluşca eynil olmaz, baxaq. Digsinib oyandı. Olar mı sizcə? Xeyr. Heç buna baxmayaraq, lal, lal quruluşca sadə sifətdir. Cilvələnmək olur düzəltmə fel. Olmaz. Deməli nə olacaq məcazi məna daşımaması? Meşəl al ola bilməz, göy gül tikisini boyana bilməz. Cilvələnmək nazlanmaq insana məxsusdur. Göy gül belə eləyə bilməz. Ağlamaq da, gülmək də yenə insana məxsusdur. Göy gül niyə ağlasın ki? Deməli məcazi məna daşımaması B variantı olmuş oldu. Sual 5. Altından xətt çəkilmiş misranı necə başa düşürsüz? Göy çitdə tünd sarı güllər tikildi. Göy çit. Cid. Göy çitdə tünd sarı güllər tikildi. Tünd sarı nədir? Yəni yarpaqları soldu. Yəni m, belə deyək ki, yarpaqlar soldu. Orda belə deyək ki, çit bəz mənan da göy çit. Yəni çəmənlik artıq bitdi. Çəmənlik mövsümü bitdi. Artıq O sarı yarpaqlar çəmənliyin üstünü örttü. Artıq e, tünd sarı güllər, tünd sarı yarpaqlar oranı bürüdü bu mənada deməkdir. Beləliklə göy göl mətnimizdə beləcə başa çatdırdıq. Ümidvaram ki, bəyənmiş olasınız. Növbəti dərsimiz naftalan dərsi olacaq. Sağ olun, salamat qalın.